İrəli İctimai Birliği son bir illik fəaliyyəti barədə hesabat verib. Birliğin 3-cü hesabat konferansında ölkənin müxtəlif bölgələrindən 600 nəfər iştirak edib. Konferansın ilk dəqiqələrində İrəli İctimai Birliğinin tərkibində fəaliyyət göstərən mərkəzlərin rəhbərləri ötən bir il ərzində gördükləri işlər, həyata keçirdikləri layihələr barədə öz hesabatlarını təqdim ediblər. Konferansda həmçinin millət vəkilləri, ictimai xadimlər, qeyri-hökumət və beynəlxalq təşkilatlar, eləcə də biznes qurumlarının nümayəndələri iştirak edib. Onlar İrəlinin fəaliyyətini belə dəyərləndirib. Son illər ərzində İrəli Azərbaycan Gənclər Hərəkatında önəmli və mühüm söz demiş təşkilatlardan biridir. İstər sosial-humanitar layihələrin həyata keçirilməsində, istər digər önəmli məsələlərin müzakirəsində İrəli hər zaman öz sözünü demiş və Azərbaycan gənclər siyasətinin həyata keçirilməsində, reallaşmasında daim fəal iştirak etmiş təşkilatlar. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin fəaliyyətinin təbliğ edilməsi, həmin siyasətin Azərbaycanda son illər ərzində həyata keçirilən siyasətin müxtəlif təbəqələrə, xüsusilə gənclər arasında təbliğ edilməsidir. Bu məsələdə də, bu misyanda həyata keçirilməsində tam əminliklə deyə bilərik ki, İrəli böyük uğurlara imza atmış təşkilatdır. Üçüncü konferans onu göstərdi ki, İrəli keçən bir il dövründə demək olar ki, tamamən gəncləşib, yeniləşib. Bu konferansda biz demək olar ki, əksər simaların yeni gənc fəallardan olduğunu görürdük. Buna baxmayaraq, İrəlinin yeni heyətinin çox böyük uğurlara imza atdığını son bir ildə və bu yeni komandanın baş tutduğunun şahidi olurduq. Bu bizi çox sevindirir. Və İrəli də hər zaman istənilən yaşın nə olmasına asılı olmayaraq, müasir Azərbaycan üçün tövbəsini vermək istəyən insanlar arasında bir körpü olacaqdır. Gənclərlə peşəkarlar arasında. Konferans zamanı İctimai Birliyin dünyanın dörd bir tərəfindən olan fəal üzvləri xarici ölkələrdəki partnyorlarının müraciətindən ibarət video şərhdə təqdim olub. Əcnəb üzvlər birliyin bir illik hesabatı münasibəti ilə öz təbriklərini səsləndiriblər. İrəlinin 3-cü hesabat konferansında birliyin xarici ölkələrdən olan partnyorları, Ümumrusiya Gənclər İttifaqı, Pakistanın Gənclər üçün Milli Təhsil Şəbəkəsi, Ukrayna Gənclər Assambleyasının və digər xarici ölkələrdən gələn təşkilat nümayəndələri də çıxış ediblər. Konferansın sonunda bu il keçiriləcək prezident seçkilərində İlham Əliyevin namizədliyinin dəstəklənməsi ilə bağlı bəyanat qəbul olunub. Leyla Abdullayeva, Emin Şahverdizadə, Elvin Hacıəliyev, Yurt Xəbər.